İstanbulda qətllə yetirilən Rövşən Lənkəran skinin düşmənləri tək-tək məhv edilir. Bu günlərdə narkotiklə tutulan Taleh Dağliyev adlı qanuni oğru, Şakromaladov klanının üzvü olubmuş. Kriminal aləmdə bir o qədər də tanınmayan Dağliyevin Lənkəran skin ilə münasibətləri yaxşı olmayıb. Buna səbəb Dağliyevin Şakromaladov ləqəpli Zaxari Kalaşov adlı çürdə əsrlə məşhur avtoritetin qruplaşmasında təmsil olunması olub. Lənkəran skinin qətlindən sonra Kalaşovun dəstəsi darmadağın edilir. Detxəsən ləqəpli Aslan Usayanın Qatliyerlərlə məsəndən sonra klanın başına həm yerlisi, Şakrom Maladoy keçib. Kalashovla Lənkəranski arasında tez-tez müxtəlif qarşıdurmalar yaşanıb. Tərəflər bir-birinin adamlarını əzməyə çalışıb. Detxasan qətlinin adı keçən Lənkəranski ilə bağlı Kalashovun hökm oğlu Rövşənin qətlindən sonra isə Maladoyun komandası da sıradan çıxarılmağa başlanıb. İrəvanda bir dəstəsi də ölüyüb. Moskva və Ukraynıda adamlar yaxalanıb. İndi isə Rövşənlə toqquşması olan Dağliyev həbs edilib. Lənkəranski ona qanuni oğradı verib belməsinə etiraz edənlərdən biri olub. Üstəlik bir münaqişə Türkiyədə yaşanıb. Qeyd edək ki, sentyabrın 26-sında Moskvadakı Nashdvor restoranında Tolik Noginski, ləqəbli Azərbaycanlı Vorzakon Taleh Dağliyev həbs olunub. Rusiya Daxili İşlər Nazirliyinin Baş Sınaq Axtarış İdarəsinin əməliyyatçıları tərəfindən həbs olunan 32 yaşlı Taleh Dağliyevin üzərində xalq arasında spays kimi tanınan narkotik tapılıb. Taleh Dağliyev Bakının Maşdağı qəsəbəsindəki kriminal avtoritetlə sırasını yenidən daxil olub. O 2014-cü ildə Türkiyədə keçirilən xostkada Vorzakon titulunu alır. Taleh Dağliyevə bu titulun verilməsinə Lotuquli və digər nüfuzlu avtoritetlər səs veriblər. O indiyə qədər real həbsm datə çəkməyib. Ötən il Moskvada və ondan əvvəl Ukrayniyada saxlanmışdı. Moskva məhkəməsi onu şərti həbslə səzalandırır. Cəza müddəti bu ilin yazında bitib. Həmin müddət ərzində Taley Dağlıyev Azərbaycan, Belarus və Ukraynanın paytaxtında olur. Orada kriminal qruplaşmalar arasında koordinasiya yaradır. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.